ülke daxilində də insanların narazılığı, narahatlığı artmaqdadır. Karantin qaydalarının uzanmasından da narahat olmağa dəyməz. Məncə bu bizə sərf eləyir. Bu qaydaların uzanması bizə bir mənalı olaraq sərf eləyir. Birincisi, evində oturan insanların etirazı artır. İşləməyən insanların, maddi təminatı aşağı olan insanların etirazı artır. Buna sevinmək lazımdır. Əksinə, biz maraqlı olmalıyıq ki, İlham Əliyev karantini biraz da uzatsın və bizim də əlimizə imkan versin ki, biz bunların yaxasına çökək və tələb edək ki, o Vahid bəy dediyi ki, yəni adam başına 500 manatdan pul verin, adam başına 3 manatdan pul verin, ailəyə 1000 manat. Yəni buna görə yaxından yapışaq, əl çəkməyə təbliğatımızı davam etdirək. Bu bəyət bizim xeyrimizədir. Bir olarak... Rahim bəy yaxşı bir təşəbbüs göstərdi, üzr istəyirəm. Kimin nə dostu tanışı varsa samballı adamlar. Vahid bəy onunla üzr və ona bağlı Vidadi bəy bəyanatımız olub axı biz onunla bağlı paylaşmışıq. Olub, xarici dildə də tərcümə olunub yayılıb. Mən mən də bir iki nəfərə dedim. Şəxsən həm cəmaətinə yığıb. Şəxsən deməyəndə adamlar ya çəkinirlər, qorxurlar yazmaq, amma şəxsən kiminsə boynuna yükləyəndə yazırlar. Bizə lazım yazır. Bəli, bəli. Bax onu eləməliyik biz. Dost tanışlara deməliyik ki, yazsınlar. Məsələn, dünən Bəxtiyarla söhbət elədim, yazdı. Sonra... Sağ olun, sağ olun. Zada dedim, Nəsimiyə dedim, yazdı. Bir gün də biz bir... Çox sağ olun. Dünən mən nəfərə yazmışdım, görkəmli adamlardan biri, yaxşı da yazıb. Kim diyor? Əşi, daydı keçdi. Biraz yaxşı da öldü demək. Yəni, o məsələyə ciddi fikir vermək lazımdır. Bizə samballı adamlara çalışaq, xaric bir... Yox, yəni ki, belə görkəmli samballı adamlarla çalışıb o işi gücləndirmək lazımdır. Mordalı zaddır, hə? Hə.